B. 6 düz, 6 bal deməkdir. Əgər siz Yox, 6 əgər siz düz, 6 10 dənə səhv 6 dənə oldu. baxın, əgər siz 8 dənə, daha doğrusu 7 dənə düz Aha, yazıb 4 dənə səhv yazsaz, məsəl 4 üçün dənə deyirəm. səhv. Düzdür? Hı. Bəli. Yenə yerdə 6 dənə düzünüz qalır. Yəni mən ümumi düzlərin sayını deyirdim. Yox, elə bir yoldaş da əmsal olaraq düz sayınız vurulur 1-ə. Aydındır? Əgər siz məsəl üçün 7 dənə sual yazıb 2 dənə səhv eləsəz, yəni 7 dənə düz 2 dənə səhv eləsəz, sizin qalır 6.5 düzünüz. O deyir 6.5 bal. Aydındır? Bəli. Yəni düz sayı ilə bal sayı eyni şeydir kurikulumda. İxtisasda isə əksinə, düz sayın elə bir ki, vurursunuz ixtisasda 2-2-yə. Yaxşı? İndi yoldaşlar, Bəli. gəldik bugünkü dərsimizə. Bugünkü dərsimiz çox sadə və çox rahat bir dərsdir. Nədir? Müəllimlərin etik davranış qaydaları. Yoldaşlar, ilk olaraq qeyd edim ki, bu etik davranış qaydaları sırf məktəblərdə deyil, ümumiyyətlə bütün növ təhsil müəssisələrində yəni keçərlidir. Yəni universitetdə işləyən müəllim də, məktəbdə işləyən müəllim də nə etməlidir? Bu davranış qaydalarını bilməli və mütləq formada nə etməlidir? Əməl etməlidir. Aydındır? Aha, davam edirəm. Baxın, nə üçündür bu etik davranış qaydaları? Baxın, deyir ki, müəllimlərin etik davranış qaydaları, müəllimlərin etik davranış prinsiplərini, onlara uyğun tələbləri və təhsil prosesi iştirakçılarının qarşılıqlı münasibətlərini nə edir? Müəyyən edir və onları tənzimləyir. Qısaca nə deməkdir? Müəllim şagirdlərinə necə davranmalıdır? Müəllim valideynlərə necə davranmalıdır? Müəllim öz kolleqaları ilə, rəhbərliyə necə davranmalıdır? Cəmiyyətdə necə davranmalıdır? Sosial şəbəkələrdə necə davranmalıdır? Ümumiyyətlə, harada necə davranmalıdır? Kimlə necə davranmalıdır? Nə edir? Hamısını müəyyən edir. Qeyd eləmişəm ki, burada bu, bütün növ təhsil müəssisələrində çalışan müəllimlərə şamil edilir. Burada da əsas məqsədi nədir? Təbii ki, müəllim nüfuzunun yüksəldilməsi, neqativ halların qarşısının alınması, daha yaxşı bir cəmiyyətin təşkil olunması. Yoldaşlar, ilk necə deyim, etik davranış qaydamız nədir? Qanunçuluq. Adından da göründüyü kimi, nədir bu? Müəllimlərin ölkənin necə deyim, tanıdığı, tabe olduğu qanunlara əməl etməsidir. Düzdür? Əvvəl bunun adı 2 il əvvəl. Nə idi? Qanunun aliliyi. Keçən il yox, o bir il dəyişikliklər elədilər, qanunçuluq. Eyni mənanı verir. Bizim öz konstitusiyamızın, öz ölkəmizin qanunlarının, həmçinin bəzi beynəlxalq necə deyim, müqavilələr falan var ki, UNICEF-in, UNESCO-nun və s. Onu biz tanıyırıq, yəni tabe oluruq ona. Bu müqavilələrin də, digər normativ hüquqi bazalarında, aktlarında nə etməlidir? Tələblərinə müəllim əməl etməlidir. Bu olur qanunçuluq. Qanunla bağlı tələblərə əməl etmək qanunçuluqdur. İkinci nədir yoldaşlar? Vicdanlı davranış. Müəllim nə etməlidir? Vicdanlı davranmalıdır. Cəmiyyətin, dövlətin maraqlarının naminə öz peşə fəaliyyətini nə etməlidir? Keyfiyyətlə yerinə yetirməlidir. Digər insanlara istənilən bir halda vicdanlılıq nümunəsi olmalıdır. Sonra yoldaşlar, burada qeyd eləmişəm ki, müəllim nə edirsə, nə addım atırsa vicdanlı olmalıdır. Şagirdlər də həmişə bundan nümunə olmalıdır. Əgər şagirdləri qiymətləndirirsə, mütləq obyektiv olmalıdır. Yəni vicdanının, necə deyim, razı olmayacaq bir şey eləməməlidir. Daim düzgün tərəfdar olmalıdır və s. Sonra yoldaşlar gəlir nə? Loyallıq. Loyallıq nədir? Sadiqlik mənasında işlənir. Baxın, yadda saxlayın. Sadiqlik. Loyalty sözündən gəlir. Baxın yoldaşlar, burada nədir? Müəllim onun işinə aid olmayan hallarda işlədiyi, yəni öz işlədiyi, həmçinin başqa təhsil müəssisələrinin, ha belə dövlət orqanlarının, onların rəhbərlərinin işi ilə bağlı tənqidi fikirlər səsləndirməməlidir və cəmiyyət qarşısında bu fikirlərin səsləndirilməsindən qaçmalıdır. Təbii ki, burada qanunsuz fəaliyyətlər istisnaya götürülür. Yəni, əgər mən
Tutaq ki, deyirəm də, dəqiq əlində bir fakt yoxdursa ki, bu adam qanunsuz bir iş görüb, gedib onun haqqında, yəni xüsusən də bu müəssisə rəhbərləri ya da müəssisənin özü ilə birbaşa əlaqəlidir. Gedib deyə bilmərəm ki, burada rüşvət başa alıb gedir, camaatı soyub talayırlar. Aydındır? Nə bunu fikir olaraq gedib orada burada deyə bilmərəm, nə cəmiyyət qarşısına çıxıb bunu ictimai formada bildirə bilmərəm. Əlimdə də bir sübut varsa, gedib bunu lazımi orqanlarda nə etməliyəm? Təqdim eləməliyəm. Aydındır? Mütləq formada təhsil verən mediada, sosial şəbəkələrdəki çıxışlarına nə etməlidir? Əgər müəssisə bir qayda qoyubsa, o qaydalara əməl edərək çıxış etməlidir. Aydındır? Sonra yoldaşlar, bilib-bilmədən iş yoldaşları haqqında fikirlər səsləndirməməlidir. Əsassız tənqidi fikirlər irəli sürməməlidir. Şər böhtan atmamalıdır. Burada bəzi nümunələr yazmışam ki, tez-tez istifadə edilən bu şər böhtanlara. Deyir, məktəb direktorları müəllimlərin dərs saatlarını düzgün bölmürlər. Müəllimlərin işə qəbul imtahanı düzgün təşkil olunmur. Filan müəllim dərsə məsuliyyətsiz yanaşır kimi fikirlərlə nə edirik biz? Rastlaşır. Bunlar nədir? Əsassız fikirlərdir. Biz nə edirik? Bunları səsləndirməməliyik. Aydın yoldaşlar. Buna qədər problem varmı? Yoxdur. Əla. Davam edir yoldaşlar. Sonra gəlir mədəni davranış. Mədəni davranış adından da göründüyü kimi nə etməlidir? Müəllim, yəni təhsil verən, prosesin bütün iştirakçıları ilə, müəllimlə, şagirdlə, valideynlə nəzakətli, təmkinli davranmalıdır. Onlara verilən iradlara, tənqidi fikirlərə hörmətlə yanaşılmalıdır, lazım olarsa dəyərləndirməlidir. Nə deməkdir bu? Ola bilər də dərs keçirsiniz, valideyn gəlib oturub, valideyn hər hansı bir iradə bildirir ki, bəs müəllim çox danışırsınız, nə bilim, daha az danışırsınız, filan üsuldan istifadə eləsəz, oyunlardan istifadə eləsəz. Neyin Rəşin bir öz fikrini bildirir də. Siz təbii ki, əsəbləşə bilərsiniz ki, bəs mən müəlliməm, yəni məndən çox biləsiz deyilsən ki, belə olmamalıdır. Mədəni davranışa görə biz onun fikrini qəbul edib lazım olarsa nə etməliyik? Dəyərləndirməliyik. Aydındır? Davam edək. Və yoldaşlar, təhsil verən nə etməlidir? Xarici görkəmi, geyimi, yəni diqqət eləməlidir bunlara. Baxın, belə deyim sizə, normalda kişi müəllimlər necə geyinir? Hamınız görürsünüz də, kostyum, qalstuk, düzdür? Məktəblərdə də yenə bu qaydalara əməl olunmalıdır. Müəllimlər mütləq plastik şalvar, rubaşka, pencək geyinməlidir. Xanımlarda çox makiyaja, çox zinət əşyasına və s. icazə verilmir. Aydındır? Bununla bağlı tədbirlər görülür həmişə. Daima yoxlanır ki, müəllimlər bu cür dərsə gəlib getməsinlər. Çünki siz nə edirik? Uşaqlara nümunə olursunuz. Sonra yoldaşlar gəlir qərəzsizlik. Qərəzsizlik nədir yoldaşlar? Müəllim öz işini yerinə yetirərkən hər hansı bir fərqə əsasən, hər hansı bir nəyə əsasən uşaqlar arasında fərq qoymamalıdır. Bu irq ola bilər, cins ola bilər, dil, din, əqidə, nə bilim, maddi imkan, iqtisadi görüş, siyasi görüş və s. Aydındır? Bunların heç birinə görə fərq qoymamalıdır. Testlərdə tez-tez suallar düşür ki, nə bilim, müəllim onun peşə vəzifəsinə nəyisə təsir etməsinə icazə verməməlidir. Hansı prinsipdir bu? Qərəzsizlik. Bu nə deməkdir yoldaşlar? Kənar təhsillərin peşə vəzifəsini yerinə yetirməyə mane olmaması. Baxın, tutaq ki, sizin sinifinizdə podruqanızın oğlu qız oxuyur. Yəni, normal olaraq uşağı da tanıyırsınız, anasını tanıyırsınız. Uşaq da oxuyan uşaqdır. Bir dənə də başqa uşaq var, anasından zəhləniz gedir. Nə bilim, uşaq da belə sizi incidir. Düzdür? Sırf bu şeylərə görə nə edirsiniz? Onun balını kəsirsiniz bilə-bilə və yaxud ona pis qiymət yazırsınız, onu danlayırsınız, amma podruqanızın oğluna güldən ağır söz demirsiniz. Neynəsə belə. Baxın, bu qəbul edilməz bir davranışdır və nədir? Qərəzsizlik prinsipini pozur. Aydındır? Bura qədər yoldaşlar bir problem varmı? Aydındır müəllim. Şey deyim, bizim Gülşən müəllimənin dediyi inklüzivlik daha çox bura uyğun gəlir. Eynən bu cür deyim də. Qərəzsizlik. Aha. Bəli. Onun dediyi şeylər hamısı burada yazılıb. Aha. Qərəzsizlik yoldaş ümumiyyətlə hər hansı bir şeyə görə, yəni fərq qoymamalıdır. Bax, burada qeyd eləmişəm ki,
dilinə görə belə, cinsinə görə. Məsələn deyirəm də, indi bəzən görürsünüz də, məsələn universitetdə bəzi müəllimlər qadın, necə deyim, tələbələrlə kişi tələbələri bir-birinə ayırır, düzdür? Bəziləri məsəl üçün Bəli, oğlan tələbələrə daha çox hörmət qoyur, bəziləri xanım tələbələrə. Düzdür? Nəyə bəli, görə? Bu cinsə görə ayrı seçkilik, məsəl üçün inklüzivlik yoxdur normalda. Çünki bir insanın cinsi onu hər hansı bir fərq qoymağına səbəb ola bilməz axı, düzdür? Bu bəli, qərəzsizliyi pozur. Amma məsəl üçün siz deyən kimi sosial mənşəyi ola bilər, irqi ola bilər, nə bilim, fiziki qüsur ola bilər. Bunlar artıq nəyə daxildir? İnklüzivliyə aiddir. Aydındır? bəli, Sonra yoldaşlar gəlir ictimai etimad. İctimai etimad çox rahatdır. Müəllim öz peşə nüfuzunu daima yüksək tutmalıdır, möhkəmləndirməlidir. Heç bir etik davranış qaydalarını pozmamalıdır və cəmiyyət qarşısında bu bilinməməlidir. Nə deməkdir bu? Tutaq ki, hər hansı bir məktəbin, X bir məktəbin müəllimi tutaq ki, cəmiyyət qarşısında, necə deyim, qeyri-adekvat bir hərəkət edilib də, tutaq düzdür. Nə deyirlər? Müəllimin öz adının bölünə deyirlər ki, filan nömrəli məktəbin müəllimi. Düzdür? Artıq müəllimin məktəb kənarında, yəni məktəbdən kənarda belə elədiyi bir şey neyiniyir? İctimai etimadı pozaraq həm onun müəllim adına, həm də ki, müəssisənin ictimai etimadına neyiniyir? Zədə vurur. Aydındır? Əgər belə bir hal baş verərsə, tez müəllim bunu aradan qaldırmasına çalışmalı və ictimai etimadı bərpa eləməlidir. Yaxşı? Sonra yoldaşlar, son olaraq gəldir nə? İnsan hüquq azadlıq qanunu maraqlarına, şərəf və ləyaqətinə, işgüzar nüfuza hörmət. Burada da yoldaşlar açıq-aydın qeyd etmişəm ki, təhsil verən, yəni müəllim, insanların hüquq azadlıqlarını, qanun maraqlarını pozan, insanların şərəf ləyaqətini, işgüzar nüfuzunu ləkə biləcək qərarlar qəbul etməməlidir, hərəkətlərə yol verməməlidir. Yəni nə etməlidir? Heç kimi təhqir eləməməlidir, heç kimin onu təhqir etməsinə imkan verməməlidir. Heç kimin hüququnu pozmamalıdır, tapdalamamalıdır. Aydındır? Və yaxud da buna səbəb ola biləcək qərarlar qəbul etməməlidir. Aydındır? Və yoldaşlar, burada ən əsas məsələ, testlərdə ən çox düşən şey konfidensiallıqdır. Konfidensiallıq nədir? Məxfilik mənasında. Nə deməkdir bu? Bəzən təhsil verənlər, yəni müəllimlər, şagirdlər və yaxud müəllimlər haqqında, necə deyim, gizli bir məlumata sahib olurlar ki, bu çox da belə yayılması məsləhət görülmür. Əgər müəllim bunu gedib cəmiyyət qarşısına yayırsa və yaxud kolleqalarla bir-bir danışırsa, neynir müəllim? Bu prinsipi pozur və konfidensiallığı əməl eləmir. Digər bir nümunə nədir? Valideyn iclaslarında problem yaşayan şagirdlərin adlarının, onların neynədiyinin bir-bir deyilməsi. Əgər yoldaşlar, şagirdlərin hər hansı birinin problemi varsa, məsəl üçün akademik göstəriciləri zəifdirsə, dərslərdə tutaq ki, hər hansı bir problem yaşayırsa, bunu durub valideyn iclasında açıq-aşkar demək olmaz. Niyə? Çünki bu, həmin valideynin, yəni həmin şagirdin valideyninin digər valideynlər qarşısında utanmasına və pərt olmasına səbəb ola bilər. Aydındır? Yəni, heç kim istəməz ki, onun övladını digərlərinin yanında pisləsinlər. Yaxşımı? Problem yoxdur ki, yoldaşlar bura qədər. bəli, yoxdur. Doğru yoldaşlar, burada bəzi şeylər yazmışam, bunlara baxarsınız mütləq. Mütləq baxarsınız deyirəm, amma bilirəm baxmayacaqsınız. Burada yoldaşlar təhsil verən xidmətli davranışı var. Bu nədir? Neynəməlidir? Birincisi, neynəməlidir? Öz işini keyfiyyətlə, səmərəli yerinə yetirməlidir. Vaxtı-vaxtında işə gəlib, vaxtı-vaxtında getməlidir. Üzürsüz səbəblərdən dərsdən qalmamalıdır. Rəhbərliyin verdiyi tapşırıqları vaxtında və keyfiyyətlə yerinə yetirməlidir. Əgər tapşırıqlara vaxtı-vaxtında əməl eləməsə və ya da imtina eləsə, töhmət ala bilər. Bir neçə töhmətdən sonra uzaqlaşdırma ala bilər. Nə vaxt biz əmrə riayət etməyə bilərik? Əmr qeyri-qanuni olduqda. Aydındır? Kimsə bizdən qanunsuz bir şey tələb edirsə, icra etməmək hüququmuz var. Burada yoldaşlar, bəzi şeylər yazmışam, bunlara da baxarsınız. Təhsil verənlərin xidməti fəaliyyətdən kənar davranışı, yoldaşlar. Nə deməkdir bu? Bu adamlar məktəbdən kənar necə davranmalıdır? Yoldaşlar, müəllim məktəbdə necədirsə, demək olar ki, məktəbdən kənarda olmalıdır. Milli əxlaq, ictimai davranış normalarına əməl etməlidir. Çalışmalıdır ki, onun peşəkar nüfuzuna əsla xələl gəlməsin. Ondan sonra sosial medialarda onun işlədiyi müəssisəyə və yaxud da ki, öz nüfuzunu aşağı salan nəsə paylaşmamalıdır, videomu deyim, şəklimi deyim. Həm öz adını, həm də işlədiyi məktəbin adını qorunmalıdır. Aydındır? Və yoldaşlar, belə qeydeyim qısaca, neynəməlidir? Ümumiyyətlə, cəmiyyətdəki hər hansı bir şəxsin hüquqlarını pozacaq, cəmiyyətdə hər hansı bir problemə səbəb olacaq işlər görməməlidir, qərarlar qəbul etməməlidir. Məktəbdən kənarda belə neynəməlidir? Öz müəllim nüfuzunu qorumalıdır. Aydındır?
Belə. Sonra da sonda da etik davranış qaydalarına riayət olunmasının tələbi ilk olaraq məktəb rəhbəri bütün müəllimləri bu davranış qaydaları ilə necə deyim, tanış eləməlidir. Tanış eləyəndən sonra bu qaydalara əməl olunmadığı təqdirdə nələr baş verəcək, bunları da bildirməlidir. Aydındır? Bura qədər yoldaşlar bir problem varmı? Aydındır müəllim. Hı -hı. Yoldaşlar hər hansı bir sualınız varmı? Yoxdur. Hı -hı. Elə isə gəlin mən sizə bir dənə test açım, testə baxaq. Testləri görürsünüz yoldaşlar. Bəli, Bəli, görünür. Hı -hı. Bir də saniyə. Hı -hı. Birinci testə baxın görün, nə düşünürsünüz cavab olaraq? Y ola bilər müəllim? Y. Müəllif fəaliyyət zamanı müəllim adına və işgüzar nüfuzuna xələl gətirə biləcək hərəkətlərə yol verməməlidir. Hı -hı. Siz nə düşünürsünüz yoldaşlar? A, B, S olmur dəqiq. Ya D ola bilər, ya da Y ola bilər. Mədəni davranış. Baxaq. Deyir ki, yoldaşlar, müəllim fəaliyyət zamanı müəllim adına və işgüzar nüfuzuna xələl gətirəcək hərəkətlərə yol verməməlidir. Baxın, burada cavab nə olacaq, mən deyim sizə. Burada olacaq cavab yoldaşlar C. Niyə? Çünki mədəni davranış dediyin nədir? Nəzakətli olmalıdır, iradları qəbul etməlidir. Sonra nə etməlidir? Geyim keçimə diqqət etməlidir. Bu deyil. Düzdür? Qanun ali, qanuna tabe olmalıdır, bu da deyil. Vicdanlılıq vicdanlı olmalıdır, öz işini səmərəli yerinə yetirməkdir, bu da deyil. Peşəkarlıq fərdi məsuliyyət ümumiyyətlə deyil, keçməmişik heç bunu. Yerdə qalır yoldaşlar bir dənə loyallıq. Burada görürsünüz müəssisəyə sadiqlik olmasa da nə deyir? Müəllim adına və işgüzar nüfuzuna xələl gətirə biləcək hərəkətlərə yol verməməlidir. Bu da burada bir dənə uyur loyallığa. Aydındır? Çaş-baş qalanda yoldaşlar mütləq variantları çıxardın arada. Yaxşı? İndi 2-yə baxın. Görün nədir cavab? Mədəni davranışdır. Yox, baxın deyir ki, işlədiyi təhsil müəssisəsinin fəaliyyəti barədə kütləvi informasiya vasitələri nümayəndələrinin qanunla müəyyən edilmiş qaydalarda doğru məlumatlanmasına kömək göstərməlidir. Fikirdən söhbət gedirsə burada, ictimaiyyətlə yəni əlaqələrdən söhbət gedirsə, nə olacaq? İctimai etimad olacaq da, düzdür? Dedik ya biz ictimai etimadda danışırıq ki, kütləvi informasiya vasitələrindən məlumatı doğru verməlidir. Düzdür? Orada biabırçı hərəkətlər eləməməlidir. Eləyibsə belə tez bərpa eləməlidir. Aydındır? Tətin oldu deyəsən bu dərs. Yox, sadəcə Asan dərsi bir dərs oxumam deyil. ona görə. Okey, işə baxın. Peşəkarlıq. Yox, bayaq dedik. Peşə rədlərini qəbul etməlidir, tənqidi fikirlər qəbul etməlidir. Nədən davranış? Baxın yoldaşlar, biri var ki, 2 dənə müəllim düşünün. Birinci müəllimə gedir kimsə işi ilə bağlı irad bildirir, təklif eləyir. O da onun üstə qışqırır, bağırır, deyir sən kimsə mənim işimə qarışdır, məndən çox biləcəksən. İkinci də deyir ki, bəs fikriniz üçün çox sağ olun, mütləq bunu dəyərləndirəcəm. Sizcə bunlar arasındakı fərq nədir?
Müəllim səs-küy getmişdi. Bir də Eynən müəllim eşitmədik. İndi eşidirsiniz məni? Bəli. bəli, indi eşidirik. Baxın yoldaşlar, deyirəm ki, 2 dənə müəllim düşünün. Birinə gedib deyirsən ki, sənin işinlə bağlı bu təklifin var da. O da qışqırır, bağırır ki, bəs sən məndən çox biləcəksən, sənin təklifin mənə lazımdır, mən neçəli müəllimiyəm, qışqırır, bağırır. İkiniz də deyir ki, təklifinizə görə çox sağ olun, mən bunu mütləq dəyərləndirəcəm. Bu iki müəllim arasındakı fərq nədir? Biri mədənidir, biri mədəniyyətsiz. Bəli, gördünüz. Digəri mədəniyyətsiz həqiqətən, düzdür? Aydındır? Yəni o birinci müəllimə peşəkar deyə bilərik biz? Yox, deyə bilmərik. Ona görə cavab olacaq nə? Mədəni davranış. Yaxşı? Yox. Dördə baxın yoldaşlar. Konfidensiya. Bəli, gizlilik varsa. Bu konkretdir. Bəli, confidence. Nəhayət ki. Bir dənə 5-ə baxın yoldaşlar, saxlayaq burada. Qərəzsizlik. Bəli, qərəzsizlik. Qərəzsizlik. Aydındır? Bura qədər yoldaşlar, hər hansı bir problem, hər hansı bir sual var.